Macaristan'ın göl şəhərində kickboksun vako versiyası üzrə uşaqlar, yeniyetmələr və gənclər arasında Avropa çempionatı keçirilib. Ümumilikdə 40 ölkənin qatıldığı yarışda Azərbaycan millisi 30 idmançı ilə mübarizə aparıb. Sərhədçi klubunun yetirməsi Qəşəm Məmmədov 57 kiloqramda rəqib tanımayıb. Güclü Rusiya, Polşa və Serbiya idmançılarını üstələyən döyüşçümüz baş mükafata sahib çıxıb. 81 kiloqramda Elcan Alıkişiyev də fəxri kürsüdə yer alıb. Türkiyə əlmkarını üstələyən Elcan finalda Rusiya təmsilçisini uduzub və gümüş medalı layiq görülüb. Azərbaycan komandası çox yaxşı nəticə verdi. 5 qızıl, 2 gümüş və 5 dənə birinci medal qazandı. Mən deyərdim ki, ilk dəfə belə böyük bir uğurumuz olub Vako versiya üzrə Avropa çempionatda. Quliyev Amin bildiyiniz kimi keçən il Vako versiya üzrə dünya çempionu olaraq bu il favorit kimi getmişdi və 4 döyüş keçirdi, qalib oldu, çempion oldu. Və Ələkbərli Nicat 4 ağır döyüş keçirdi. Və finalda belə deyərdim ki, istədiyin kimi döyüşü qura bilmədi və xal isə bu uduzdu. Bütün yarışlarda birinci olduğum üçün bu yarışda özümə məqsəd qoymuşdum ki, birinci olub Vako Avropa çempionu olacağım. Bu yarışı Vakodan Avropa ikincisi olaraq bitirdim, amma söz verirəm ki, gələcəkdə birinci olaraq vətənə qayıdacağım, vətənin bayrağını ucaldacağım. Fəxri kürsünün zirvəsinə qalxan digər idmançılarımız isə Qəşəm Məmmədov, Məhəmməd İmanov, Elnur Seynov və Əkbər Əsədovdur.